Azərbaycan ordusu böyük miqyaslı hərbi təlimlərə başlayıb. Bu barədə Müdafiə Nazirliyi rəsmi məlumat yayıb. Müdafiə Nazirliyinin rəhbərliyi ilə keçirilən təlimə 10 min nəfərədək şəxsi heyət, 100 ədək tank və zirehli texnika, 200 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yaylım atəş sistemi və min atanlar, 30 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunub. Dağlıq meşə və çətin relyef ərazilərdə keçirilən təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumi qoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə gətirilir. Təlimlər əsasən antiterror xarakter daşıyır. Yəni, bağlanan müqaviləyə əsasən Dağlıq Qarabağdan çıxmayan Arayik Artunyan və onun başına topladığı ordunun yaxın gələcəkdə o bölgədən təmizlənməsinə hazırlıqdır. Müdafiə Nazirliyi bildirib ki, martın 18-nə dək davam edəcək təlimlərdə qoşunlar, terrorçu dəstələr, qruplar, həmçinin qanunsuz silahlı qruplaşmalar ilə mübarizə, antiterror əməliyyatları üzrə tapşırıqları icra edəcəklər. Təlimlərdən olan görüntüləri təqdim edirik.